Kür rayonuna yeni prokuror təyinatları olub. Ağdam Dövlət Xəbər verir ki, Baş Prokuror Kəmrən Əliyevin müvafiq əmrindən əsasən Nərman Əsədov Şuşa rayon prokuroru vəzifəsinə təyin edilib. Digər əmirlə Rəsul Həsənov Göy gör rayon prokuroru vəzifəsinə gətirilib. Nərman Əsədov daha əvvəl Baş Prokuroriyanın da Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin Preventiv tədbirlər və Təhqiqat İdarəsinin prokuroru, Rəsul Həsənov isə Gəncə şəhər prokurorunun müavini vəzifəsində işləyib. Baş prokurorluğun mətbuat xidmətindən məlumatı təsdiq ediblər.